Prezident İlham Əliyev Mingəçevir şəhərinin su təsisatı və kanalizasiya sistemlərinin yenidən qurulması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Mingəçevir şəhərinin su təsisatı və kanalizasiya sistemlərinin yenidən qurulması işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 15 yanvar tarixli 890 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində digər layihələr üzrə dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.7.7-ci yarım bəndində göstərilmiş məbləğin 7 milyon manatı Azərsu Açıq Səhmdar Cəmiyyətinə ayrılsın. Maliyyə Nazirliyinə sərəncamda göstərilən məbləğdə maliyyələşməni təmin etmək Nazirlər Kabinetinə sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılır. Mənbə publika.az saytından.